İK Azərbaycan şirkəti kimi biz Filip Cesa Beynəlxalq Məhkəmə müsabiqəsinin milli seçimlərinə dəstək verməkdən böyük şərəf duyuruq və Milli Vəkillər Kollegiyası ilə bir yerdə və digər mötəbər təşkilatlarla bir yerdə bu müsabiqədə iştirak edən universitet tələbələrimizin, gələcəyin hüquqşünasların inşallah beynəlxalq müsabiqəyə qoşulmaqlarını ümid edirik. Bu müsabiqəyə dəstəyimizin əsas səbəbi bizim Azərbaycanda sosial korporativ məsuliyyət proqramlarımız çərçivəsində təhsilə verdiyimiz böyük dəstəyin bir hissəsidir. Əlbəttə ki, nəinki neft və qaz sahəsində olan mühəndislərə, hətta real iqtisadiyyatın sahələrinə də dəstək vermək bizim prioritetimizdir. Ümid edirik ki, bu müsabiqədən iştirak edən tələbələrimiz, gənclərimiz beynəlxalq müsabiqədə də Azərbaycanı yüksək səviyyədə təqdim edəcəklər. Onlara uğurlar arz edirəm. Hər birinizi salamlayıram. Vəkillər Kollegiyası adından məlum olduğu kimi Azərbaycan Respublikasının Vəkillər Kollegiyası artıq ikinci ildir ki, Filip Cesa səhnələşdirilmiş məhkəmə müsabiqəsinin Azərbaycan seçim turlarına dəstək verən təşkilatlardan biridir və təbii ki, bu təsadüfi deyil, çünki gənc hüquqşünaslar arasında vəkil peşəsinə marağını artırılmasının və onların vəkiliyə cəlb olunması məsələsi ilk dəfə belə deyək, ortaya çıxan məsələ deyil. Məsələ ondan ibarət ki, Azərbaycan Respublikasında vəkilliyin inkişaf etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 22 fevral 2018-ci il sərəncamına əsasən Vəkillər Kollegiyasına bilavasitə tövsiyə olunur ki, vəkil peşəsinə gənc hüquqşünasların cəlb olunması təmin olunsun. Və bu postulatdan çıxış edərək Vəkillər Kollegiyası artıq dediyim kimi ikinci ildir bu müsabiqəyə dəstək verməkdədir. Və bununla şərəf duyur. Bu nəinki tələbə hüquqşünaslar arasında bu kimi faydalı vərdişlərin, peşə vərdişlərinin formalaşmasına xidmət edir. Eyni zamanda elə ölkəmizin xaricdə tanıdılması, təşviqi, ölkəmizə hüquq təhsilinin təşviqinə çox yaxşı mənada vəsilə olan bir təşəbbüsdür. Və bu təşəbbüsün ərsəyə gəlməsində əməyi keçən hər bir şəxsə, elə eyni zamanda elə BP Azərbaycan təşkilatına və digər təşkilatlara öz minnətdarlığımızı bildiririk və ümid eləyək ki, bu sahədə fəaliyyət göstərən, hüquq sahəsində fəaliyyət göstərən digər qurumlar, təşkilatlar da tələbələrimizin, gənc hüquqşünaslarımızın bu kimi təşəbbüslərinə əməli dəstəklərini əsirgəməyəcəklər. Bugün 2020-ci il Filip Cesa Beynəlxalq Məhkəmə müsabiqəsinin Azərbaycan milli raundlarının finalı keçirildi. Ümumiyyətlə, bu milli raundlarda 3 universitet iştirak edirdi, 3 ali məktəb iştirak edirdi. Dövlət Gömrük Komitəsinin Akademiyası, Dövlət İdarəçiliyi Akademiyası və Bakı Dövlət Universitetinin hüquq fakültələrinin tələbələrindən ibarət komandalar. Və final raundundan keçən Dövlət İdarəçiliyi Akademiyası ilə Bakı Dövlət Universitetinin komandalarından Bakı Dövlət Universiteti qalib oldu və müsabiqənin beynəlxalq raundlarına, Vaşinqtonda keçiriləcək beynəlxalq raundlarına vəsiqə qazandı. Apreldə həmin qalib komanda beynəlxalq raundlarda iştirak edəcək. Ümumiyyətlə, müsabiqədə 100-ə yaxın ölkədən 700-ə yaxın hüquq fakültəsi iştirak edir və dünyada ən böyük məhkəmə müsabiqəsidir. Bu müsabiqə tələbələrin hüquqi müdafiə, hüquqi təhlil, hüquqi yazı bacarıqlarının inkişafına yönəlib və onları çox maraqlı beynəlxalq hüquq və ümumiyyətlə hüquq problemləri ilə sınağa çəkir və ümumiyyətlə müsabiqədə öyrənilmiş bacarıqlar onlar üçün hüquqşünas kimi gələcəkdə də çox lazım olan bacarıqlardır.